Bərdədə isə baytar həkimlər kəndlərdə vaksinasiya işləri aparırlar. Həkim briqadaları kəndlərdə təsərrüfat sahiblərinin qapısını bir-bir döyərək heyvanlarda xəstəliyə qarşı tədbirlər həyata keçirirlər. İri buynuzlu heyvanlardan qara yara xəstəliyinə qarşı vaksin vurulur. Bərdədə baytar həkimləri heyvanlar arasında yayılan dabaq xəstəliyinə qarşı peyvəndləmə işlərinə başlayıb. Dabaq xəstəliyinə qarşı, nodulyar dermatita qarşı bu tədbirlərimizi iri buynuzlu heyvanlarda aparacağıq. Kənd sakinləri bildirir ki, mal qaranın vaxtında müxtəlif xəstəliklərə qarşı peyvənd olunması heyvanları dabaq, qara yara və başqa xəstəliklərə tutulmasından qarşısını alıb. Heyvanlardan insana keçən xəstəlikdir. Ona görə bu tədbirin getməsi çox vacibdir. İndə 2 dəfə özlər gəlir, pulsuz bəli, müayinə eləyirlər, yoxlayırlar. Hazırda rayonda iri və xırda buynuzlu heyvanlarda dabaq əleyhinə peyvəndləmə tədbirləri davam etdirilir. Qeyd edək ki, bu günə kimi rayonda hər hansı bir yoluxucu xəstəlik müşahidə edilməyib. Hazırda rayonda epizodik durum sabitdir və tədbirlər davam etdirilir. Emin Babayev, Ənvər Məmmədli, Şamo Adıgözəlov, Space, Bərdə.